Paneldə çıxış edən Muxtar Babayev isə azad olan ərazilərdə çayların çirklənmə səviyyəsi ilə bağlı keçirilən monitorinqlərdən danışıb. Nazir bildirib ki, Azərbaycanın mineral su ehtiyatlarının 40%-ə qədəri işğaldan azad olan ərazilərdədir. Burada təbii olaraq çıxan yüksək ehtiyata malik mineral bulaqlarının üzərində kurort rekreasiya zonalarının yaradılması nəzərdə tutulur. Su ehtiyatlarının 70%-i ölkə xaricində formalaşan Azərbaycanın Qarabağdakı su resurslarına çıxışı çox önəmlidir. Bu ərazidə ekoloji əhəmiyyətə malik relikt göllər, çoxsaylı çaylar, su anbarları vardır. Ekoloji cəhətdən təmiz enerji mənbəyi olan yeraltı termal suların istifadəsi də böyük əhəmiyyət verəcəkdir. Buradakı zəngin su ehtiyatlarının həm içməli su, həm kənd təsərrüfatı, həm də elektrik enerjisi istehsalı üçün istifadə ediləcəkdir. Burada yaradılmış su anbarlarının, ərazidən axan çayların hidroloji rejiminin öyrənilməsi məqsədilə müşahidələr bərpa edilir, su obyektlərinin səmərəli istifadəsi və mühafizəsi üzrə dövlət nəzarəti təşkil edilir. Ərazilərin ekoloji nəzarətdən kənarda qalması nəticəsində uzun illər su obyektlərinin vəziyyəti barədə dəqiq məlumatların əldə edilməsi mümkün olmamışdır. Lakin bugün çayların çirklənmə səviyyəsinə nəzarət məqsədilə mütəmadi olaraq monitorinqlar keçirilir. Yerli və beynəlxalq akreditasiyadan keçmiş laboratoriyalar tərəfindən aparılan analizlərin nəticələrinə əsasən həmin ərazidən axan transsərhəd çayların çirklənməyə məruz qaldığı müəyyən edilmişdir. Xüsusilə Oxçu çaya Ermənistan ərazisində yerləşən Qacaran mis molibden kombinatının, eləcə də Qafan filiz emalı zavodunun təmizlənməmiş istehsalat suları, eləcə də Qafan və Qacaran şəhərində formalaşan məişət çirkab sularının davamlı olaraq atılması çay hövzəsinin çirklənməsinə səbəb olmuşdur. Bu isə çayın Azərbaycandan keçdiyi ərazilərin ekoloji sisteminin deqradasiyasına məruz qoyur. Nazir həmçinin vurğulayıb ki, Oxçu çayının Ermənistan ərazisində daim kəskin çirklənməyə məruz qalması regionda əkin sahələrinin suvarılmasına və içməli su təminatına da olduqca mənfi təsir göstərib. Çox təəssüflər olsun ki, hələ də Ermənistan tərəfindən Oxçu çayının çirkləndirilməsi davam etdirilir.